Sayın Rafil Bey, mikrofonunuzu açabildiniz. Sizi salamlıyorum. Eşidilir mi ses? Sessiz gelin, buyurun. Evet. Çok sağ olun. Davet elədiyinizə görə bu çok güzel məclisdir. Bunun belə olmasına da mənim hiç şübhəm yok olduğuna göre ki, bu məclisin kökündə çok ciddi bir təlim dayanır ve hansı ki mən ömrümün 45 ilinde bu veya diğer şekilde bu proseslerin gitmesinde iştirak edirəm. Mən deyilən o güclü çıxışlar oldu. Birinci mərazatçının çıxışı, Babək bəyin, Beynəmin bəyin, İsmirə xanımın çıxışları, o biri dostlarımızın hamısının çıxışlarında yenilik gördüm. Mən vaxta almamaq üçün bir neçə konkret məsələləri istəyərdim ki, bu konsta deyim, bunun bir hissəsi artıq zamanənin özü bizim qarşımıza qoyduğu məsələdir. Bu ondan ibarətdir ki, qloballaşan dünyada gedən proseslərdir. İkinci məsələ də bizim özümüzün bu 40-40-45 ildə topladığımız təcrübə ilə bağlıdır. Mənim gəldiyim nəticələr ondan ibarətdir ki, biz bu və Şimali Azərbaycan problemini Türk dünyasının ümumi tərəqqisindən kənarda təsəvvür eləyə bilmirik. Biz çox şeylərdən danışırıq, ancaq məsələ ondadır ki, biz bir tərəfdən Türk dövlətlərinin inkişafı, Türk dövlətliliyini danışırıq və biz nəyə görə Türklərdən danışırıq? Elə ərkimiz çatan da Türklərdir. Digər məsələləri də nəzərə almalıyıq ki, bir çox Türk xalqlarının artıq ən bilən ona qədər Türk xalqlarının artıq dünyadan silmə təhlükəsi var. Onun sayı o qədər azalıb ki, müəyyən vaxtdan sonra onlar varlığını qoruyub saxlamaq çıxıb ortaya. Sonra onu qeyd eləmək istəyirəm və milliyətçilik və din arasında doğrudan da belə bir ziddiyyətin olmaması kimi biz istəyərdik bu məsələni ortaya qoyaq. Ona görə ki, dünyada bugün gedən proseslər onu göstərir ki, dünyada İslamın gücünün artması məsələsini qoyublar ortaya. Bunu özləri üçün bir təhlükə hiss edirlər. Digər tərəfdən bu dövrdə dinin xalqın həyatında hansı rolları oynadığı məsələsini biz izah etməyə çalışsaq, görərik ki, bu İslam dünyasının özündə baxmayaraq ki, İslamın inkişafında Türkün xüsusi rolu olub və həlledici rolu olub, ancaq bu xalqların parçalanmasında, bu xalqların necə deyərlər, tərəqqidən geridə qalmasında bu məsələnin olması aydın məsələdir. Bir məsələni də biz qeyd etməliyik ki, doğrudan da biz necə izah edək, İslam ortaya yeni insan qoya bilmədi və buna görə də biz bu cəhətdən istədiyimizi bu məsələ ilə izah eləyə bilərik. Hətta bizim yaxın vaxtlara qədər ana dilində Quranın oxunması məsələsi problem kimi çıxmışdı ortaya. Mən indi Rusiyada yaşayıram. Mən Quranı ilk dəfə Rus dilində oxumuşam. Rus dilində Kraskovskinin tərcüməsində. Çünki başqa elə bir imkanı yox idi ki, bunu xalqa, hətta bu İslami dəyərlərinin kifayət qədər çatdırılmaması məsələsi gəlir ortaya. Bu bir məsələdir. Bunu deyə bilmərik. Bizim Bəyan Bey də çıxışında dedi ki, biz gözümüzü yummaqla deyə bilmərik ki, dünya qaranlıqlaşdı. Əslində Asif Atanın təlimində də var ki, dünyada ümumiyyətlə qaranlıq mövhumu yoxdur. Var ışığın olması məsələsi. Bu çox olduqca ciddi məsələdir. Ən böyük məsələlərdən biri odur ki, bu təlimlərin, mükəmməl təlimlərin praktiki cəhətdən necə həyata keçirilməsi və xalqımızın həyatında hansı rollar oynaya biləcəyi məsələsində də biz çox ciddi yanaşmalıyıq. Biz hamımız başa düşürük ki, bugün dünya çalxalanır. Bunun iki səbəbi var. Bu tarixi təbii proses kimi də bunu izah eləmək olar və dünyanı qəsdən çalxalandıran əsas bu maliyyə mərkəzləridir. Qloballaşan dünyanın müəyyən qüvvələrinin əlində toplanmasıdır və dünyanın az bir hissəsinin dünyanın bütün sərvətlərinə yaya çıxmasıdır.
Və bu məsələni də əgər götürüb bizim Azərbaycana tətbiq eləsək, görərik nə Cənubi Azərbaycanda, nə Şimali Azərbaycanın özündə də biz öz sərvətlərimizin xalqın ixtiyarına verilməsi istiqamətində çox böyük qüsurlar var. Sadəcə olaraq xalqı biz bundan ayrı salmışıq. Sonra xalqın bugün Azərbaycanya ilə gəlir ki, bütün dünyanın, o cümlədən Azərbaycan xalqının qarşısında duran ən böyük problemlərdən biri xalqı fiziki deqradasiyadan qurtarmaqdır. Biz bax bunun qarşısını almalıyıq. Sonra ikinci mərhələdə xalqın mənəvi deqradasiyasından söhbət gedər. Əgər bizim əlimizdə belə bir təlimlər varsa, bu deməkdir ki, mənəviyyat cəhətdən biz özümüzü sağlaya bilərik və uzun müddət yaşaya bilərik. Bu qədər xalqın ağır vəziyyətində yaşaması, demək olar ki, xalqın sərvəsinə yer durmaları, millətlərə yer durmaması gətirib çox böyük fəlakətlərə çıxartmalıdır. Biz sadəcə olaraq təbiətdə baş verən prosesləri adicə bu boyda 50 milyon deyək də, bunu 30 da deyirlər, 40 da deyirlər, 50 de deyirlər. Bunun özü de təbii bir prosesdir. Çünki bizim türlərin içinde farslılığa meyil eləyən, onlara qulluq eləyən adamlar var. Biz bunu nə dərəcədə Azərbaycanlı hesab eləyərik? Və necə bunları Türk hesab eləyə bilərik? Bir məsələ də odur ki, farsları cənubda hakimiyyətə gətirən elə farspərəst türklər olub. Bax bu məsələlərdə mailə gəlir ki, biz bugün xalqı xilas eləmək üçün birinci onu fiziki deqradasiyadan qurtarmalıyıq. Və bunun özü də bu yol özü də keçir Türk xalqlarının ümumi tərəqqisindən keçir. Biz ayrı-ayrılıqda bir oazisdə, bir ərazidə bu birliyi yaratmağımız olduqca çətin olacaqdır. Mən ona görə də bu işlərin praktiki tərəfini öyrənən bir adam kimi mən istəyərdim ki, biz həmişə belə məclislərdə, mən indiyəcən iştirak elədiyim məclislərin demək olar ki, ən mükəmməllərindən biridir bu məclis. Həqiqətən xoşuma gəldi. Digər tərəfdən də biz həmişə sözdən işə keçmək məsələsinə gələndə böyük bir problemlərlə qarşılaşırıq. Nəyin necə olmadığını bizdə bilənlər çoxdur. Ancaq nəyin necə olmadığını deyən adamlar, necə olmasını deyən adamlar olduqca çətindir. Bu elmi texniki nailiyyətlərə biz həmişə fikir verməliyik. Hələ vaxtilə bizim Asifatı ilə görüşlərdə də bu özümlü şərq məsələsi deyilirdi. Bu olduqca çətin bir problemdir. Nəyə görə? Şərqin bütün sərvətlərinin hamısını qərb mənimsədi və heç müəllifinə də istinad etmədikcə formalarını dəyişdi. Bugün onları təsdiq eləmək olduqca bizim üçün çətin olacaqdır. Ona görə ki, bugün biz bütün Türk xalqları da içində olmaq şərtilə bütün dünya özə qərbin texnologiyasından asılıdır. Hələ vaxtilə Qasparalı 100-150 ilə yaxın bir vaxtda bu söhbəti açmışdı ki, qərbin texnologiyası olmasa biz heç bir irəliləyiş bizdə mümkün olmayacaq. Bugün bizim hətta iştirak etdiyimiz bu konfransın özündə də informasiya texnologiyasının nailiyyətlərini ola bilsin ki, biz kifayət qədər istifadə eləyə bilmirik. Məsələlər çoxdur. Mən bu sözlərin hamısını demək istəmirəm ki, bu öyle göydən gəlmə məsələlərdir. Bunun hətta formulları var. Mən təklif eləyərdim ki, elə bu formulaların davamı kimi biz gələcəkdə konkret problemlər qoyaq və o tamamıyla öz həllini tapana qədər biz mübarizə apara bilərik. Bunlar üçün Türk xalqlarının tamamıyla şimalla cənubun birliyini gözləməyə bizim ehtiyacımız yoxdur. Gözümüzün qabağında Urmiya gölü can verir. Bu problem süni şəkildə yaradılıblar. Biz içimizdə bu qədər alimlər var. Dünya paylanmış hələ Cənubi Azərbaycandan alimlər var. Mənim bildiyimə görə Yaponiya dövləti də öz təklifini verir ki, Urmiyanı xilas eləyək. Belə elementar bir məsələni biz həll eləyə bilmirik. Onu konkret məsələlər ətrafında gələcəkdə mən onu demək istəyirəm ki, əziz dostlar, qoyaq və bu məsələləri həll eləyək. Bizim sərəncamımızda 15 il, 20 il vaxt var. 15-20 ildən sonra
Siz özünüz de göreceksiniz. Biz tamamıyla başka bir dünyada yaşayacağız. Bizim esas meselemiz, en büyük problemimiz odur ki güneşin altında bizim yerimiz nice olacak? 40. illerde, 50. illerde bu muharebeler, bu mübarizeler, bu çalkalanmalar ele böyle kurtaran değil. Ben böyle xahişim budur ki bizi teşekkürümü bildirirəm. Bu gözəl təşkilatçılara görə, sizin bu xoş niyyətinizə görə. Ancaq bunlarla bu şəkildə biz məsələlərimizin hamısını həll edib qurtarmağımız bir qədər çətin olacaq. Və bu istiqamətdə işimizi aparaq. Ancaq təklifim odur ki, konkret məsələlər. Məni ən çox bir elm adamı kimi narahat eləyən məsələ Urmu Gölünün məsələsidir. Bu sahədə müəyyən tədbirlərimiz var, əlaqələrimiz var, ancaq tamamilə nəticəni biz göstərməliyik ki, bax bu məsələ necə həll olunmalıdır. İllərdən bəri biz bütün yumruqlarımızı sıxıb dözmüşük həsrətə, günahını da atmışıq Araz çayının üstünə. Baxmayaraq ki, keçən əsrdə bizim 4 inqilabımız olub, ancaq bu inqilablarda da görünür ki, problemlərimiz çox olub. Xiyanı vaxtı ilə deyirdi, siz millətə tarixi qalan şeyləri özü biləcək. Ona görə millətin tarixi öyrənmesi sahəsində elmi nailiyyətlərə yiyələnməsi sahəsində çox ciddi problemlər var. Sağ olun, təşəkkür edirəm. Və gələcəkdə də bax, bu məsələləri qoyanda konkret məsələləri qoyaq və qələbə çalana qədər öz mübarizəmizi dayandırmayaq. Sağ olun, var olun. Teşekkür.